Azərbaycan ordusu tərəfindən düşmənə qarşı görülən tədbirlər davam etdirilir. Oktyabrın 29-da gün ərzində cəbhənin bir neçə istiqamətində düşmənin hücum etməyə cəhdinin qarşısı qətiyyətlə alınıb. Döyüş texnikası və canlı qüvvəsardan xeyli sayda itki verən düşmən geri çəkilməyə məcbur edilib. Görülən cavab tədbirləri nəticəsində hərbi cinayət törətmiş növbəti yüksək vəzifəli erməni hərbiçi məhv edilib. Belə ki, Ermənistanın silahlı qüvvələrinin 18-ci motoatıcı diviziyasının müdafiə zolağında avtomobil kolonunun atəşə tutulması nəticəsində 1-ci ümumqoşun ordusu komandanının silahlanma üzrə müavini polkovnik Viktor Arustamyan məhv edilib.